Auzu billahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve ssalatu vesselam ala rasulina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Hoş gördük sizləri, hörmətli 114 TV izləyiciləri. Bugünkü mövzumuz İslamda qadın mövzusu olacaqdır. Bildiyimiz kimi Quran-ı Kərimün Rum surəsinin 21-ci ayəsində Uca Allahımız belə buyurur. "Və min ayatihi en ja'ala lakum lə min anfusikum azwajan litaskunu ilayha və ja'ala beynekumul mövaddə vər rahma in fi zalika la ayatin liqawmin yatafakkarun." Onun varlıq dəlillərindən birisi də budur ki, sizə öz nəfslərinizdən zəvcələr xaliq etdi ki, sükun tapasınız və aranıza sevgi, məhəbbət qoydu. Bunda düşünən qovumlar üçün ibrətələr vardır. Bəli, Quran-Kərim-in ayətlərindən də göründüyü kimi, Allah insanı bir qadın və bir kişidən yaratmışdır. Yəni cüt olaraq insan e, yaranmışdır. Ümumiyyətlə peyğəmbərimizin də hədislərinə nəzər saldığımız zaman görürük ki, peyğəmbərimiz qadına çox önəm vermişdir, dəyər vermişdir. Hətta bir hədislərində buyurmuşdur ki, "Hubbi bənil dünya kumsalasıtu." ənsaə və tib və salat. Sizin dünyanızdan mənə 3 şey sevdirildi. Bunlar qadın, ətir və gözümün nuru olan namazdır. Möhtəram izləyicilər, qadının İslamın qadına verdiyi dəyəri görmək üçün birinci növbədə biz Cəhiliyyə dövrünə nəzər salmalıyıq. Yəni İslamdan əvvəlki dövrdə qadının vəziyyətinin necə olduğunu olduğuna nəzər salmağımız lazımdır. Ümumiyyətlə İslamiyyətdən öncə qaldınların heç bir hüququ yox yox idi. Yəni qadınlar qadınların maldan miras almağa haqqına ə, heç bir hüquqları yox idi. Qadınları cəmiyyətdə Əzizlər, varlıqlar olaraq biz eee görə bilərik. Hətta Quran-Kərim də buna e, diqqət çəkərək deyir ki: "Və izə buşrə əhəduhum bil umsa zalla vechuhu musvaddan və huwa kazim." Onlardan biri qadınla müjdələndiyi zaman üzü qapqara olardı və o, üzüntüyə qərqolardı. Bunun səbəbləri nə idi? Çünki Əl, əl əməyi əsasən qəratuzarla qurulmuşdu. Və Cəhiliyyə dövrünə biz nəzər saldığımız zaman görürük ki, orada qəbilə sistemi var idi. Qəbilə sistemi olduğu zaman məndən olmayan mənim düşmənimdir və 1 nömrəli dolanışıq vasitəsi isə qarətdir. Başqa qəbillərlərin malda əl qoymaq, sürülərinə ələ çəkmək, yağmalamaqdır. Ona görə də Bir qəbilə nə qədər çox döyüşçü çıxarda bilidisə, nə qədər çox oğlan uşağa da malik ola bilidisə, o qədər öyünürdülər. Hətta bildiyimiz kimi Quran-Kərim bu xüsusə də diqqət çəkir ki, eee qız uşaqlarını diri-diri torpağa bastırdılar və izəl məvudəti su ilət bi ayy zəmin qutilət. Yəni diri-diri torpağa bastırılan qız uşağı soruşduğu günkü onun günahı nə idi? Niyə görə öldürüldü. Eee qız uşaqlarını adətən eee üzün qara olması kimi görürdülər. Niyə? Çünki döyüşlər zamanı, qarətlər zamanı qız uşağa əsir düşürdü və onları əsir alan qövün bununla öyünürdü və bunları şeirlərində şairlər e, tərənnüm edirdi. Məsələn, Temim qəbiləsindən qadınlar aldıq. Onlar onlar bizim atlarımızın yanında əsir olaraq gedirlər deyərək, yəni Ona görə də bir kişi, bir ata qız uşağı dünyaya gəldiyi zaman hər zaman gözündə bu qorxu vardır ki, namusu ləkələnə biləcəkdir. Qızını qaçıra bilərlər. Yəni məğlub olduqları zaman ələ çəkiləcəkdir və namusu batacaqdır. Ona görə də öz zövqcələrinə, hamilə zövqcələrinə deyirlər. Əgər oğlan uşağı dünyaya gəlirsə, onu alçıətir, qız uşağı dünyaya gəlirsə elə ordaca basdır e, deyərək ə e, bu bu formada idi. Qadın qadının vəziyyəti. İslam gəldikdən sonra isə biz görürük ki, peyğəmbərimizin hədislərində buyurur ki, kim 3 qız uşağını böyüdərsə, ona gözəl tərbiyə verərsə, ədəb ədəb verərsə və onu evləndirlərsə, evləndirlərsə e, ona mən cənnəti vəd edirəm. Hətta peyğəmbərimiz buyurur ki, peygamberimizdən soruşurlar ki, iki qızda olsa ya Rasulullah peyğəmbərimiz buyurur ki, bəli, iki qızı olanı da cənnətlə müjdələyirəm. Və peyğəmbərimizin özümüzün özünün biz həyatında görürük ki, istəv su bil nisai xeyra, qadınlara yaxşı davranın. Xeyrukum xeyrukum nisaihi və ana xeyrukum nisail. Sizin ən xeyirliniz qadınlarınıza ən xeyirli davrananınızdır. Mən də sizin qadın, qadınlara, mən də sizin çərinizdə qadınlarına ən gözəl davrananınızam. Həqiqətən də peyğəmbərimizin ilk sövqcəsi Hz. Xadice ilə olan ə, ailə münasibətləri ə, nə qədər möhtəşəm, nə qədər fəzilətli olduğunu biz ə, görürük. O Hazrat Xadijə malı ilə, canı ilə, hər şeylə Peyğəmbərimizi dəstəklədiyini görürük. Eyni zamanda Peyğəmbərimizin tərbiyə etdiyi dünya e, dünyadaçı e, qızlarının ədəb, əxlaq, həzrət Fatimənin, həzrət Ümmü Gülsümün həyatında e, görürük e, necə e, fəaliyyət göstərdiklərini və e, Peyğəmbərimiz e, qadına əvvəllər olmayan haqq və hüquq verdi. Yəni peyğəmbərimiz qadınlardan beyət aldı. Beyət almaq nə deməkdir? Beyət almaq yəni səs vermə hüququ. Yəni onlar onların da cəmiyyətdə önəmli varlıqlar olduğunu peyğəmbərimiz təsdiqlədi. Və eyni zamanda əvvəllər qadınlar ə ailə üzvü o üzvü yalnız oğlan övlad dünyaya gətirdikdən sonra ailə üzvü sayılırdılar və heç bir mirasdan pay verilmirdi. Qız uşağına heç bir mirasdan pay verilmirdi. Peyğəmbərimiz e, qız uşaqlarına da Qurani-Kərim-in ayətlərindən sabit olaraq da e, mirasdan e, pay verdi. Və qadının e, dəyərinin nə qədər uca olduğunu, nə qədər yüksək olduğunu ə toplumda peyğəmbərimiz göstərdi və peyğəmbərimizin xüsusilə də onlara xüsusi gün ayırması və onlara gəlib onlara dinlərini öyrətməsi, qadınlar gəlib, yaraşlı olanlar, tişlər Hər zaman sizin yanınızda olur dinlərini öyrənirlər, amma bizə belə bir elə bir gün təyin edərək ki, o gündə biz də gələcəy səndən suallar soruşaq və dinimizi öyrənək. Hətta peyğəmbərimiz buyurur ki, Ənsar qadınları nə gözəl qadınlardır ki, onların həyaları dinlərini öyrənməyə mane olmamışdır. Və Ənsar qadınları peyğəmbərimizdən dinin hər mövzusunda rahatlıqla sual soruşurdular. Soruşa bilmədikləri sualları isə Peyğəmbərimizin zövqcələri vasitəsilə ona çatdırırdılar və cavablarını alaraq yaşayırdı, dinlərini yaşayırdılar. Ona görə də Peyğəmbərimiz bir hədisdə buyurur ki, "Lə tämna uimə Allahi məscidə Allahi" etdirlər. Qadınların məscidə gəlməsinə qadağa qoymayın. O dövrdə qadınların Peyğəmbərimizin zamanında məscidə gəldikləri və Peyğəmbərimizin söhbətindən, möcüzələrindən faydalandıqlarını görürük və Peyğəmbərimizin döyüşlərində də qadınların həkim kimi, doktor kimi, yardımçı kimi iştirak etdiklərini görürük. Bəli, ictimai həyatda qadının aktiv bir vəziyyətə gəldiyini görürük. Bu da bu da Peyğəmbərin qadına verdiyi əsasən dəyərdən və əs İslamın qadına verdiyi dəyərdən e, gəlir. Təbii ki, bir qadının ən böyük xoşbəxtliyi ana olmasıdır. Çünki qadınlar zəyifdir, analar güclüdür. Çünki analıq duyğusu elə bir duyğudur ki, insanda mərhəmətin, şəfqətin təzahürüdür, ortaya çıxmasıdır. Yəni ana övlad dünyaya gətirdiyi zaman içərisində o cür sevgi, məhəbbət, şəfqət, həcmində məsuliyyət duyğusu bir insan yetişdirmə həzzini dadır. Və ona görə də ə qadınlar zəyifdir, analar güclüdür sözü də buradan qaynaqlanır. Həqiqətən ana öz evladı üçün həyatda hər cür fədaçarlığa, hər cür mübarizəyə, yəni insana ruh qazandırır, yaşam enerjisi qazandırır. Daha çox mücadilə etmək, həyata, həyatına məna, övlad dünyaya gətirmək, övlad yetişdirmək, övlad tərbiyə etmək insanın həyatına məna qatır, insanın həyatına güc qatır, insanın həyatına ucalıq gətirir. Baş ucalıq gətirir, üzəmliği gətirir. Ona görə də analı, anaların dəyəri dəyəri yüksəkdir. Necə ki bir hədis-şərifdə peyğəmbərə gəlirlər ki, ya Rasulullah, mən ahaq bi husn sahabati. Yaxşılıq etməyimə daha layiq olan kimdir? Peyğəmbərimiz buyurur ki, Ummuk Summaman anandır. Sonra kimdir? Qale ummuk. Peygamberimiz anandır deyir. Ya Resulullah, summaman, sonra kimdir? Qale ummuk. Peygamberimiz 3 dəfə anandır deyir. Summa dedikdən sonra peyğəmbərimiz abuk, summala, aqrabu fel aqrabu. Sonra atandır. Sonra da yaxınlıq sırasına görə əqrabalarındır. Qohum əqrabalarındır. Bundan başqa Peyğəmbərimizin bir hədisində də buyurulur ki, nehsayıda çəkən bir hədisdir. El cennətu tahta aqdamil ummuhat. Cənnət anaların ayaqları altındadır. Ümumiyyətlə yəni qadın qadın, qadın cəmiyyətin təməlidir. Cə, qadın şəfqətdir, cə, qadın mərhəmətdir. Qadın gücdür. Qadın bir cəmiyyətin əsasını təşkil edir ee yani qadın ee xanımdır, qadın ee anadır. ee qadın övladları e, tərbiyə edəndir. Ona görə də ee qadınla e, təbii ki Qurani-Kərimdə insan olmaq nöqteyi-nəzərindən qadınla kişi arasında heç bir fərq yoxdur. İslamın əmrləri nöqteyi-nəzərindən də namazdır, oruçdur. Hər bir ee əmrlər qadın və kişiyə bərabər olaraq gəlmishdir. Yalnız bu vardır ki qadının işlərini kişiyə tapşırmaq, kişinin işlərini qadına tapşırmaq bu bir anlamda e, hər iki cinsə də zülm olun, et, olmuş olur. Çünki Allahutaala e, hər içində fərqli yaratmışdır. Qadın da duyğu yüklüdür, qadın həyatdır, qadın mənanadır. Kişi isə gücdür, quvvətdir. Ona görə də baxırsan ki, qadının görəcəyi işi, kişi İç görə bilməz. Məsələn üçün deyək ki, təmizlik kimi işlər, işlərdə qadınlar daha güclüdür. Amma deyək ki, inşaat kimi işlərdə də isə kişilər daha güclü olduğunu görürük. Onu onun yerində, bunu bunun yerində işlətmək isə həm kişiyə, həm qadına haqsızlıq, haqsızlıq olur. Amma insan haqqları nöqteyi-nəzərindən, digər haqqlar nöqteyi-nəzərindən, insan olma nöqteyi-nəzərindən qadınla kişi arasında heç bir fərq olmadığını görürük. Ümumiyyətlə möhtərəm 114 TV izləyiciləri, yəni İslamın e, qadına verdiyi, yəni cahl, cəhalət dövründən sonra verdiyi önəm və dəyəri biz həm Quran-ı Kərim-in ayələrində, həm də praktiki olaraq da peyğəmbərimizin həyatında e, görürük və qadınların e, İslamın yayılmasında, İslamın təmsil olunmasında həmçinin E, insanların yetişdirilməsində, gözəl insanların yetişdirilməsində, yəni güclü insanları ana, analar yetişdirir. Yəni bir e, ana yetişdirdiyimiz zaman bir cəmiyyət yetişdirmiş oluruq. Çünki e, insanlar ailədə insan tərbiyəni birinci növbədə anasından alır, ailədən alır. Ana həm oğlanı, həm qızı yetişdirən anadır. Ona görə də e, dinimiz ə qadınlara çox önəm vermişdir, anaya çox önəm vermişdir və beləliklə dinimiz bildirmişdir ki, cənnət anaların ayaqları altındadır. Vəsalamun aleykum və rahmetullah və bərəkətuh.